Şəmkir-Kür qəsəbə avtomobil yolunun Yeniabad kənd ərazisindən keçən hissəsində ağır yol qəzası baş verib, qəza zamanı iki nəfər dünyasını dəyişib. Şəmkir sakini 22 yaşlı Nüsrət Rızazadə idarə etdiyi minik avtomobili ilə hərəkətdə olarkən anidən idarə etməni itirib, nəticədə maşın aşıb. Qəzadan sonra ağır bədən xəsarətləri alan sərnişin 33 yaşlı Raul İsazadə hadisə yerində dünyasına dəyişib. Sürücü isə yaralı halda xəstəxanaya yerləşdirilib, lakin onun həyatını xilas etmək mümkün olmayıb. Şəmkir rayon polis şöbəsinin istintaq bölməsində qəzanın səbəbləri araşdırılır.